Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İyunun 22-də Azərbaycanda hava şəraitinin yağıntılı keçəcəyi gözlənilir. Bu barədə BİGAZ-da Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var, şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-24 isti, gündüz 28-32 isti olacaq. Azərbaycanın rayonlarında da bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntıların intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var, axşama doğru yağıntılar tədricən kəsiləcək. Havanın temperaturu gecə 20-24 isti, gündüz 30-34 isti, dağlarda gecə 11-16 isti, gündüz 18-23 isti olacaq.